Prezident İlham Əliyev birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva ilə fevralın 14-də Füzuli, Zəngilan, Laçın və Cəbrayıl rayonlarında səfəri çərçivəsində Həkəri çay üzərində yerləşən 8 MW gücündə Güləbir su elektrik stansiyasının açılışında iştirak edib. Redaktor Azın məlumatına görə erməni qəsbkarlar işğal dövründə xislətlərinə uyğun olaraq digər yerlərdəki kimi bu stansiyanı da darmadağın ediblər. Dövlət başçısının tapşırığı ilə qısa müddət ərzində istismara verilən bu stansiya işğaldan azad olunmuş ərazilərdə infrastrukturun yaradılması və nəzərdə tutulan digər işlərin həyata keçirilməsi baxımından böyük önəm daşıyır. Prezident İlham Əliyev Güləbirt su elektrik stansiyasını işə salıb. Qeyd edək ki, Güləbirt su elektrik stansiyasının istifadəyə verilməsi tarixi və əlamətdar hadisədir. Bu işğaldan azad olunan rayonlarda Prezident İlham Əliyevin iştirakı ilə istifadəyə verilən ilk infrastruktur layihəsidir. Bu stansiya təxminən 7000 nəfər əhalinin elektrik enerjisi ilə təminatında mühüm rol oynayacaq. Burada istehsal olunan elektrik enerjisi Qubadlı rayonunun Xanlıq kəndini, Laçın rayonunun cənub hissəsini və ərazidə yerləşən digər infrastruktur layihələrini elektrik enerjisi ilə təmin edəcək. Bu barədə dəfələrlə yazmışam, amma yenə təkrarlamaq məcburiyyətindəyim. Çünki məsələ olduqca ciddidir. Milli mətbuatımız əsas missiyasından sapmaqda davam edir. Mətbuat son illər özünün əsas missiyalarına marifləndirmək, əyləndirmək və xəbər vermək vəzifələrindən çox uzaq düşüb və bəlkə də buna görədir ki, çoxlarımız mətbuata marifçilik nöqteyi nəzərindən baxmırıq. Ən yaxşı halda mətbuatı əyləncə yeri kimi qəbul edirik. İnsanlar yalnız boş vaxtlarında rəsmi mətbuata üz tuturlar. Necə deyərlər, öyrənmək üçün yox, əylənmək üçün mətbuata müraciət edirlər. Çünki bugün əhalinin əsas informasiya mənbəyi sosial şəbəkələrdir. O sosial şəbəkələrin ki, orada yayımlanan xəbərlərin tam əksəriyyətinin konkret mənbəyi və əsası yoxdur. Amma bununla belə hamı bugün sosial şəbəkələrdədir. Bu da ondan irəli gəlir ki, əksər insanlar mətbuatdan istədiklərini ala bilmirlər. Çünki mətbuatımız oxucu yox, sensasiya axtarır. Hər yazı da sensasiya doğurmur. Və nəticədə oxucu qeyri-ciddi mətbuatdan üz döndərir. Məsələn, fevralın 12-sində bəzi erməni mətbuatı xəbər yaydı ki, güya Azərbaycanın rəsmi nümayəndəsi separatçıların lideri Arayik Arutyunyanla görüşüb. Bu barədə də erməni mediasına Arutyunyanın mətbuat katibi Lusinə Avanesyan açıqlama verib. Avanesyan deyib ki, görüşdə humanitar məsələlər müzakirə edilib, əsirlərin qaytarılması, itkin düşənlərin axtarışı, onların taliləri və s. Onun sözlərinə görə söhbət əsasən keçən əsrin 90-cı illərindəki hərbi əməliyyatlardan sonra taliyə naməlum qalan vətəndaşlardan gedib. Avanesyan deyib ki, müzakirələrin təfərrüatları hələlik açıqlanmır. Ermənilərin bu məlumatına Azərbaycan mətbuatı həmin reaksiya verdi. Əksər elektron kiblər xəbəri yayımlamaqla yanaşı öz şərhlərini də əlavə etdilər. Verilən şərhlər isə qeyri-ciddi olmaqla yanaşı həm də savadsız yanaşma idi. Məsələn, 30 illik təcrübəsi olan qəzetlərdən birinin ermənilərin məlumatına yanaşması məni xeyli təəccübləndirdi. Qəzet yazır, müstəqil mənbələrdən maraqlı detallar əldə etmişik. Məlum olub ki, əslində söhbət görüşdən yox, Azərbaycan tərəfinin tələbi ilə Arayik Arutyunyandan cinayət faktı üzrə onda olan məlumatlar haqqında ifadə almaqdan gedir. Erməni mənbələrinin yaydıqları xəbərdə də vurgulanır. Mövzu 90-cı illərdə 1-ci Qarabağ müharibəsində itkin düşmüş mülki şəxslərin talilərindən gedir. Erməni mediasının görüş dediyi prosedurda da söhbətin ancaq bu barədə getdiyi etiraf edilir. Sitat, söhbət 90-cı illərdəki hərbi əməliyyatlar zamanı taliyi bilinməyən mülki vətəndaşlardan gedirdi. Müzakirələrin təfərrüatlarının hələ açıqlanmayacağı bildirildi. Məsələ bundadır ki, Azərbaycan əlində olan erməni terrorçularının geri verilməsi üçün Ermənistan qarşısında şərtlər qoyub. Bu şərtlərdən biri də budur ki, 1-ci Qarabağ müharibəsi dövründə itkin düşmüş, əsir götürülmüş minlərlə mülki Azərbaycanlının taliyə haqqında məlumat verilsin, onları qətlə yetiriblərsə, kütləvi dəfn olunduqları ərazilərin xəritələri verilsin. Məlumata görə Ermənistan Azərbaycanın bu qəti tələbini qəbul edib. Bununla bağlı Azərbaycanın nəzarəti ilə istintaq hərəkətləri başlatılıb. Üstəlik də bu prosesi Ermənistan xüsusi xidmət orqanının yeni rəhbəri Armin Abazyan özü başçılıq edir. Onun Rusiya sülh məramlılarının rəhbəri Muradovun və Azərbaycan xüsusi xidmət orqanlarının təmsilçilərinin iştirakı ilə Arayik Arutyunyan da bu mövzuda dindirilib. Proses Rusiya sülh məramlılarının məsuliyyət zonasında həyata keçirilib. Cani Arayik Arutyunyan Azərbaycanlı itkin mülkilərlə bağlı dindirilib. Yeri gəlmişkən deyim ki, bir çox nəşirlərimizin qədimdən qalma bir şakərləri var. Xəbərləri oxucuya sırmaq üçün müxtəlif priyomlar işlədilər. Etibarlı mənbələrdən, etibarlı qaynaqlarımızdan, Ağ Evdəki və yaxud Nazirlikdəki mənbəmizdən əldə etdiyimiz xəbərə görə və illaxır və s. Ciddi mətbuat bu cür priyomlardan istifadə etmir. Çünki bu cür istinad nöqtələri əsasən ehtimallara əsaslanır. Ehtimallar isə çox zaman yalan çıxır. Yuxarıda sitat gətirdiyimi yazıda da bu priyomdan çox səriştəsicəsinə istifadə olunub. Nəşr öz bildiyini və yaxud ehtimal etdiyini müstəqil mənbədən əldə edilmiş məlumat kimi oxucuya sırır. Ayıq oxucu isə informasiyanın fake olduğunu ilk sətirdən tutur. Məsələn, Azərbaycan dövlətinin adından heç bir səlahiyyətli şəxs qatı cinayətkar Arayik Arutyunyanla görüşməz.
Ən yaxşı halda belə bir görüş arayıq Arutyunyanın saxlanılması üçün keçirilə bilər. Çünki əli minlərlə Azərbaycanlının qanına bulaşmış bir cinayətkarın həbsi onun üçün mükafat olar. Arutyunyan kimlər yerindəcə güllələnməlidir. Amma bizim həmkarlarımız sensasiya xatirinə bir qədər də qabağa gedib daha bir yanlışlığa yol verir. Yazır ki, Rusiya sülh məramlarının rəhbəri Muradovun və Azərbaycan xüsusi xidmət orqanlarının təmsilçilərinin iştirakı ilə Arayik Arutyunyan 90-cı illərdə itkin düşən azərbaycanlılar mövzusunda dindirilib. Proses Rusiya sülh məramlarının məsuliyyət zonasında həyata keçirilib. Cani Arayik Arutyunyan azərbaycanlı itkin mülkilərlə bağlı dindirilib. Göründüyü kimi ehtimallar çox təhlükəli şəkildə oxucuya təqdim edilir. Bu məlumatı oxuyan ixtiyari bir insan bir daha həmin nəşrə üz tutmur. Çünki nəşr həm yalan danışır, həm də təhlükəli dezinformasiya yayır. Bununla da erməni dəyirmanına su tökmüş olur. Bəllidir ki, bu tip informasiyalar ermənilər tərəfindən məqsədli şəkildə dövriyyəyə buraxılır. Bunu etməklə ermənilər bir neçə məqsəd güdür. Birincisi, qondarma dilin mövcud olduğunu və fəaliyyət göstərdiyini həm daxili auditoriyaya, həm də ki, xaricdəki maraqlı qüvvələrə göstərmək. İkincisi, Azərbaycan tərəfini qıcıqlandırmaq və yenidən müharibəni alovlandırmaq. Əksər ermənilər elə hesab edir ki, müharibə yenidən başlasa, bu dəfə həm Rusiya, həm də Avropa onları müdafiə edəcək. Ən azından 6 ay öncəki status-quo bərpa olunacaq. Üçüncüsü, ermənilər bu cür dezinformasiyalar yaymaqla özlərini tərəf kimi göstərmək istəyirlər. Məlum olduğu kimi Bakı nəinki Qarabağ separatçı rejimi heç İrəvanı tərəf kimi tanımır. Azərbaycan 10 noyabr anlaşmasından sonra tərəf kimi yalnız Rusiyanı tanıyır. Bir sözlə ermənilər hər vasitə ilə özlərini gözə soxmağa var olduqlarını sübut etməyə çalışırlar. Bunu bilib qiymətləndirməmək heç də çətin deyil. Çətin olan odur ki, Azərbaycanın əksər mətbə orqanları ermənilərin bu cür tırkalarına gedir. Bu da həm təəssüf doğurur, həm də mətbuatı gözdən salır. Əlahiddə Ümumqoşun ordunun hərbi qulluqçuları Türkiyə Respublikasının Qars şəhərində keçirilmiş qış təlimi 2021-də ölkəmizi layiqincə təmsil edərək xidmət yerlərinə qayıdıblar. Publika az xəbər verir ki, fevralın 11-də qış təlimi 2021-in yüksək səviyyəli müşahidəçi günü və döyüş atışlı mərhələsi keçirilib. Təlimin döyüş atışlı mərhələsində hərbi daşıma və hücum vertolyotlarının dəstəyi ilə desant qrupları düşmən hədəflərinin olduğu nöqtəyə irəliləyiblər. Atak hücum vertolyotları xüsusi təyinatlıların təhlükəsizliyini təmin edib. PUA-ların dəstəklədiyi artilleriyaçılar təyin olunan düşmən mövqelərini məhv ediblər. Zirehli texnikaların ekipajları tankların və piyadaların döyüş maşınlarının tətbiqi ilə müxtəlif manevrlər və atışlar həyata keçiriblər. Aviazərbələrlə düşmən tanklarını imitasiya edən hədəflər məhv edilib. Keçid açma sistemi vasitəsilə minalardan təmizlənən sahədə irəliləyən qoşunlarımızın maneəsiz hərəkəti mühəndis bölmələri tərəfindən təmin edilib. Snayper cütlüklərinin hədəfləri tam dəqiqliyi ilə məhv etdiyi təlimdə helikopterlər topları təlim sahəsinə gətiriblər. Azərbaycan və Türkiyə Respublikalarının dövlət bayraqlarının açıldığı paraşüt atlayışı ilə təlim başa çatıb. Qış təlimi 2021-ə hər iki qardaş ölkənin mətbuatı ilə yanaşı xarici kütləvi informasiya vasitələri də böyük maraq göstərib. Türkiyə televiziyalarının hazırladığı reportajlarda əlahiddə Ümumqoşun ordunun hərbi qulluqçularının peşəkarlığından danışılıb, təlim iştirakçılarından müsahibələr alınıb. Qış təlimində iştirak etmiş hərbi qulluqçularımız fevralın 12-sində xidmət yerlərinə qayıdıblar. Türkiyə Respublikasından qayıdan şəxsi heyət hərbi hissələrdə təntənəli mərasimlə qarşılanıb.